Mədəniyyət olaraq güzəşti sevən insanlarıq. Amma mənə görə məsələn təhsildə güzəşt sözü o qədər yaxşı söz deyil. Çünki mən bir dəfə də demişdim, təhsildə güzəşt eləmək elə vətənə xəyanət eləmək üçün bir şeydir, fərqi yoxdur. Güzəşt kimi eləyirsiniz, bacarıqsız adam eləyirsiniz, gəlir bir də uşaqlara dərs deyir. Bunu eləmək olmaz.